Əsgər və zabitlərimiz bizim qürurumuzu xilas etdilər. Mümkün olmayanı mümkün etdilər. Bizim hamımıza ordumuzun uğurlarını yaşatdılar və Azərbaycanda görünməmiş bir şəkildə xalqla ordu arasında bir birlik formalaşdı. Və bu baxımdan əlbəttə indi ordunun əsgər və zabitlərimizin hər hansı problemini xalqımız birbaşa şəxsən hər biri özünün problemi kimi gəbül edir. Bu məsələ barədə danışmamışdan əvvəl Qənimət bəy bir məsələnin altını çizmaq istəyirəm. Ümumiyyətlə bizim bu qəhrəman şəhid valideynləri ki, övladlarını vətən yolunda qurban veriblər. Onun heç nə ilə əvəz eləmək olmaz. Bunu bəri başdan altını cızaq ki, sonrakı söhbətlərimiz bu adamların könlünü yaralamasın. Çünki bu məsələ hər hansı miqdarda pul ilə əvəz olunacaq, kompensasiya olunacaq bir məsələ deyil. Adamlar çox çətinliklə övlad böyüdüblər və sonra da tərəddüd etmədən onu vətənə qurban veriblər. Bunun maddiatla ölçüləsi bir məsələ deyil bu məsələ. Bunu dərhal altını duzaq ki, bizim bu danışacağlarımızın heç biri o mənanı kəsb etmir ki, həmin o şəhidlərimizin verdiyi itkinin yaralanmış, ağır xəsarət almış, bədəninin bir parçasını itirmiş qazilərimizin canından verdiyi itkini quya əvəz eləmək olar kimi bir təsəvvür yaranmasın. Heç bir maddiyyət miqdarından aslı olmayaraq o fədaşarlığı ödəməz, onun əvəzini çıxmaz. Biz hər zaman şəhidlərimizə, qazilərimizə borclu olaraq qalacağıq. Bunun altını çızaq. İkincisi, biz deməli bu Maddi təminat mövzusunu danışanda nəzərə almalıyıq ki, burada məsələnin maddi tərəfindən də çox mənəvi tərəfi var. Nədir bu mənəvi tərəfi? Toplum olaraq, dövlət olaraq, millət olaraq hamımızın böyük bir mənəvi borcumuz yaranı bax bu insanların qarşısında. Onlar ən yüksək səviyyədə vətən borcunu ödəyiblər. Candan şirin bir şey yox, onu qurban veriblər bu millətə. Sağlıqlarını qurban veriblər bu millətə. İndi bizim Bütün saqqalanların, bu dövlətin, millətin adından danışan hər kəsin də bir mənəvi öhdəlik yaranıb ki, biz də ləyaqətlə bu adamlara yanaşmalıyıq. Yəni əslində bizim şəhid ailəsinə, bizim deməli bu qazilərimizə, ələl olmuş əskər və zabitlərimizə verdiyimiz qiymət mənəvi rahatlıq üçün daha çox həmd olmalıdır. Biz də öz qabiliyyətimizi göstərməliyik. Onlar öz gambiliyat və bacarıqlarını göstərdilər, nümayiş etdirdilər. Vətən üçün hər şeyi verdilər. Vətən də onlar üçün ləyaqətli yaşamı təmin etməlidir. Bu həm də mənəvi tərəfdir. Mənəhayət məsələnin sosial iqtisadi tərəfini düşünəndə biz necə qiymətləndirməliyik? Bəs hansı miqdarda pensiyadan, təqaütdən söhbət gedə bilər? Yeri gəlmişəm, mən bilirəm ki, bu təqaüdlərdən əlavə də başqa dolayı ödənişlər də var. Yalnız bunlar deyil. Amma Biz bunları qiymətləndirən zaman ki, hansı miqdar azdır, hansı miqdar çoxdur, nədən çıxış eləməliyik? Biz ondan çıxış eləməliyik ki, şəhid valideynləri, şəhid övladları və ağır xəsarət almış qazilərimiz maddi məhrumiyyət yaşamamalıdılar. Bax, prinsip bu olmalıdır. Nə qədər pul azdır, nə qədər pul yetərli olar? Bu sualın haqqında düşünən zaman bizim deməli istifadə eləyəcəyimiz düstur bu olmalıdır. Bu qədər böyük fədaçarlığı etmiş və bir millətə belə bir qüruru yaşatmış insanlar, indi onların sayı nə qədərdir? Bu gün açıqlanan rəqəmlərə görə 3000-ə yaxın ətrafda şəhidlərdən söhbət gedir. Bəlkə bir az rəqəm dəqiqləşəndə artıq olacaq. Ağır xəsarət alanları da hesablasək, təqribən hələlik düşünək 10000-in ətrafında bir rəqəm. İndi bu yəqin ki sonrakı günlərdə dəqiqləşəcək. Təqribən 10000 qəhrəman Və təbii ki, yaralanmayan, şəhid olmayan bizim başqa əsgər və zabitlərimizin də çox yaxından iştiraki ilə bir milləti böyük bir minnətdən, böyük bir məğlubiyyətdən, rus vayçılıqdan xilas eləyib. Və onu eləyən adamların ailələri maddi məhrumiyyət yaşasa, biz hamımızı tanmalıyıq. Bax, prinsip bu olmalıdır. Bəs indiki şəraitdə maddi məhrumiyyət yaşamamaq üçün nə qədər pul lazımdır? Onu siz məndən yaxşı bilirsiniz. Əziz Həm vətənlər, hörmətli tamaşaçılar, həm özünə bu sualı versin. Şəhid valideynlərinin və o qolunu, ayağını, gözünü itirmiş, yataq xəstəsinə çevrilmiş qəhrəman qazilərimizin bax bundan sonra özlərinə, ailələrinə qazilərimizin baxa bilməsi üçün, şəhidlərimizin valideynlərinin övladlarının normal dolana bilməsi üçün sizcə nə qədər vəsait lazımdır? Mən Belə güman elədim ki, azı 3 dəfə bu təqaüdləri artırmaq olar. Nədən çıxış elədim bu təqaüdlərin azı 3 dəfə artırılmasını demək təklif edilən zaman. Mən hesabladım ki, təqribən bir dəfə vurğulayıram ki, hesab eləcək ki, bizim ağır xəsarət almış qazilərimizin və şəhidlərimizin sayını 10 min ətrafında hesablasaq və bu təqaüdləri də demək hesablasaq ortalama 1-ci qrup əlillərin təqaüdünü əsas götürüb. Çünki 300 manat şəhid ailələri alacaq, amma 210 manat, 230 manat alanlar da olacaq. Ortalama şərtidir bu hesablama. 250 manatdan götürsək 10 min adamı, deməli bu ayda 2 milyon yarım təqaüd olacaq. 1 ildə 30 milyon. Azərbaycan üçün nədir 30 milyon? Və 30 milyonu 90 milyon manata qaldırmaq nədir? 100 milyona, daha da artığa çevirmək nədir? Azərbaycan üçün bilirsiz bu nə qədər aşağı balaca bir puldur. Bir tövrüşdə dövlət üçün, hər biriniz üçün böyük puldur təbii ki. Amma dövlət üçün düşününsiz. Dövlət üçün bilirsiz, həmin hətta bu 3 dəfə bu təqavilələr artırılandan sonra, tutaq ki, bir 100 milyon xərclənilsə, bu nə deməkdir? Bizim elə formula ilə ildə xərclədiyimiz pul qədər. Təkcə elə bu ilin büdcəsində idman yarışları üçün 220 milyon manatdan artıq pul ayrılmışdı. İdman yarışları üçün sadəcə müxtəlif. Mən hələ böyük yarışlardan danışmıram. Bizim böyük xərclərimiz olub. Onları indi xatırlatmaq istəmirəm. Siz hamınız bilirsiniz o milyardlıq bizim xərclərimiz olub. Yəni milyardlıq xərcləri çəkə bilən. Sadəcə Formula 1 üçün ildə 100 milyonlarla manat pul xərcləyən bir dövlət təqribən 10 min sayı olacaq həmin bu şəhid ailələri və qazilərimizin daha rahat həyatı üçün. Niyəyə görə İldə məsələn 100 milyon manat əlavə vəsait xərcləməsin. Bu çox çətinmi olacaq, amma cəmiyyəti rahatladar, ictimai vicdanı rahatladar və hesab elirəm ki, bu məsələyə də yenidən baxmaq lazımdır və yeri gəlmişdən. Təkcə bu məsələyə yox. Bizim şəhid ailələri ilə və qazilərlə ağır xəsarət almış bizim həm vətənlərimizlə, müharibənin iştirakçısı olan veteranlarla münasibətimiz kompleks olmalıdır. Bax, mənə də raz gəlir siz e, hamınız bilirsiniz bu barədə. E, çox saylı ağır xəsarət almış, ağır yaralanmış, bədəninin çox vacib hissələrini itirmiş bizim övladlarımız var. Onlar ən yaxşı müalicəni almalılar. Onlar bu gün dünyada, əgər protezdirsə, o protezin ən yaxşısı, ən bahalısı Azərbaycan əsgəri üçün düzəldilməlidir. Dünyanın ən yaxşı klinikalarında onların səhhətini Burda olduğundan daha yaxşı müalicə eləmək olarsa, tərəddüdsüz onlar göndərilməlidir həmin o dünya klinikalarına. Olmamaldı belə bir şey ki. Elə bir şey olmamalıdı ki, Azərbaycanlı qazi müalicəsindən şikayətlənsin. Olmamaldı bu. Biz bunu eşitməməliyik. Nincə eliyirlər eləsinlər. Bütün dövlət strukturları üçün vəzifə müəyyənləşməldi. Qazilərimizin müalicəsi Onların ən yüksək səviyyədə müalicəsi dövlət hesabına təmin olunmalıdır. Mən qorx gəlirəm və dəhşətə gəlirəm ayrı-ayrı adamların, qazilərin, başa gələnləri, həmin o ağır xəsarət almış əsgərlərimizin valideynlərinin haraylarını eşidəndə adam dəhşətə gəlir, utanır adam. Olmamaldı belə bir şeylər. Ona görə də, yəni təkcə söhbət bu təqaüdlə bitmir. Bax onların müalicəsi, o cümlədən xaricdə müalicəsi Hər cür qayğı ilə əhatə olunması çox vacibdir. Növbəti məsələ. Həm şəhidlərimizin, həm də qazilərimizin həyatı sığorta olunub baxır. Amma bu sığorta nə vaxt olub? 97-ci ildə. Nə qədər miqdarda olub? Şəhid ailələri üçün 11 min manat. İndi gəlin düşünəyin. 97-ci ildəki 11 min manatla 2020-ci ildəki 11 min manat eynidirmi? İnsaflı dırmı bu? Ümumiyyətlə heç bizim dövlətimizə, millətimizə yaraşarmı bu ki, biz o igid övladlarımızın, millətimizin bayrağını o torpaqlarda qaldırmaqdan ötürü gözünü qırpmadan canını fəda etmiş insanlarımızın, övladlarımızın həyatını 11 min manatla mı sığortalayaq? Düşmən ölkəyə, dünya dövlətlərinə baxmaq lazımdır. O rəqəmə yenidən baxmaq lazımdır. O qaldı rəqəm 97-ci ildə. Azı, azı 3-4 dəfə o rəqəm artmalıdır. Məsələn, çox böyük rəqəmlərdən danışmıram. Əslində insan həyatı üçün 100 minlər də bir şey deyil və xariciyə elə belədir. Bizim bir çoxlarımızın bəyənmədiyimiz həmin abışda, Avropada söhbət 100 minlərlə dollardan gedir. Belə əsgər və zabitlərin, hətta müqavilə əsasında gəlib xidmət ediyənlərin həyatının sığortası, yaxşı heç olmasa 30 min dollar biz bunu eləyə bilmərik. Təqribən 50 min manat. Azərbaycan dövləti heç olmasa o sığorta pulunu bu qədər art artıra bilməz və o cümlədən həmin o qolunu, ayağını, gözünü itirmiş, sağlamlığını əbədi yitirmiş və bundan sonra da nəyin sözünü özünə baxa bilməyəcək, ona mütləq baxası adam lazım olacaq. Bizim qazilərimizin sığorta pulları da indiyə qədər ki mənə verilən məlumata görə heç onlar heçdə ən azı hamsa almayıb, bilmirəm, bəlkə də heç biri almayıb o sığorta pullarını. Bunu da araşdırmaq lazımdır. Amma mən eşidirəm ki çoxları almayıb. Bunu bir araşdırmaq lazımdır. O cümlədən hələ mən 1-ci Qarabağ müharibəsinin veteranlarından danışıram. Amma bu 2-ci Qarabağ müharibəsinin veteranları üçün də normal sığorta pulu müəyyənləşməli idi. Beləliklə biz millət və dövlət olaraq bu barədə açıq müzakirələr aparıb qənaətə gəlməliyik ki, bu ölkə üçün, bu vətənin torpaqlarının geri qaytarılması üçün canından keçmiş bu igidlərin ailələri məhrumiyyət yaşamamalıdılar. Onların ailələrinə ev verilməlidir. Özü yaşayırsa, qazilərimiz özləri almalıdırlar. Şəhid ailəsidirsə, bunu açıq demək lazımdır. Biz görürük ki, sosial şəbəkələrdə şəkillər də yayılır. Böyük əksəriyyəti çox kasıb evlərdə, baxımsız şəraitdə böyümüş insanlardır. Heç olmasa bundan sonra onların ailələrinin normal evi olmalı və bu iş uzadılmamalıdır. Həminə sığorta pulları verilməlidir. Həmin o təqaüdlər artırılmış şəkildə təqdim olunmalıdır. Bu ediləcək şeylərin heç biri Nə o şəhidin valideyninə övladını geri qaytarmayacaq, nə də həmin o igidlərimizin itirdikləri bədan əzalarını geri qaytarmayacaq. Amma təsəllü olacaq ki, uğrunda canımdan keçdiyim vətənim, millətim də mənim qeydimə qalır. Mənə biganə deyil və mən artıq heç kimə ehtiyacım yoxdur. Bəli, itirmişəm. Qurban olsun vətənə qolum, qıçım, gözüm, sağlamlığım. Amma hes olmasa vətən də məni çörəklə sınağa çəkmir. Mən özümə də baxa biləcəm, övladıma da baxa biləcəm, evim də olacaq, daimi qazancım da olacaq dövlətimizin hesabına. Bax bunu biz təmin etməliyik. Ona görə də hesab edirəm ki, bu məsələdə də ölkədə bir ictimai konsensus olmalıdır və bütün bu müavinətlər verilməlidir və vətən müharibəsinin veteranları da unutulmamaldı. Mən bir halda ki bu barədə danışırıq, bunu da xatırladım. Mən bilirəm ki Vətən müharibəsi veteranlarına verilən 80 manat müavinəti əksər veteranlar ümumiyyətlə özlərinin aşağılanması kimi qəbul edirlər. İndi e, gənclərin e, yaşı çatmır, xatırlamırlar. Orta və yaşlı nəsir xatırlayırlar. Böyük Vətən müharibəsinin o zaman biz 2-ci Dünya müharibəsinə belə ad vermişdik. Onun iştirakçıları ömürlərinin sonlarına qədər yüksək pensiya müavinət aldılar həmin o müharibənin sadəcə veteran olduğuna görə. Heç bir yaralanmadan, əlil olmadan sadəcə veteran olduqlarına görə yüksək pensiyalar alırdılar. İndi Azərbaycan vətəndaşları indi qismətində olmayıb, şəhid olmayıb, salamat qayıdıb. Am o qəhrəmanlığı eliyi baxı. Ax o canından keçib axı. O ölümün üzərinə gedib axı. Və onun sayəsində biz Həmin bu günləri torpaqlarımızı geri qaytarırıq. O insanlara biz minnət borcumuzu necə yerinə yetirəcəyik? Sadəcə o 80 manatla mı? Xeyr, o məsələyə də baxmaq lazımdır. O məsələyə də baxmaq lazımdır. Mən belə imperativ qaydada demək istəmirəm ki, mən elə burada istəxiyari bir rəqəm deyəcəm və o mütləq olmalıdı. Müzakirə də açılsın. Amma mən məxsusən belə təsəvvür elirəm ki, həmin müharibə veteranlarının orta aylıq əmək haqqından aşağı olmamalıdı aylıq qazancı. Onlara müəyyən bir, məsələn 200 manat daimi müavinət verilə bilər, amma əgər o işsizdirsə və ya maaşı çox aşağıdırsa, deməli onun orta aylıq əmək haqqı miqdarı indi hal-hazırda 500 manatdan biraz yuxarıdır. Hər halda o müharibə veteranının aylıq qazancı heç vaxt o orta aylıq əmək haqqının altına düşməməlidir. Onu yaşamamalıdır. Çünki axı o igiddir. Çoxları qorxanda o könüllü gedib 18 yaşı olanda qorxmuyub bölmədən O bizim başımızı uca eliyib. Necə ola bilər ki, o orta aylıq əmək haqqı miqdarında da maaş ala bilməsin. Və yerə gəlmişəm. Azərbaycan dövlətinin imkanları var buna. Kimsə fikirləşə bilər ki, belə deyək, iqtisadiyyatdan məlumatı çox olmayan adamlar düşünə bilər ki, o qədər pul hardandır bizə? O bu qədər pul deyil, böyük pullar deyil bunlar. Azərbaycanın var dövlətinin yanında bunlar böyük pullar deyil və nəhayət açığı bu tərəfə də düşünmək lazımdır. Bir daha vurğulayıram ki, heç bir pul o fədaşarlığı ödəməz. Amma belə sırf pul baxımından baxsaq, bu adamlar bilirsiz bu ölkəyə nələr qazandırıblar? Həmin o 100 min hektarlarla məhsuldar torpaq, taxıl əkirdilər ermənlər, üzüm əkirdilər, bibəçəcəyik. Bilirsiz oradan nə qədər Azərbaycan milyardlarla dollarlıq təsərrüfat qurulacaq orada. Bilirsiz, həmin o işğaldan azad olunmuş ərazilərdə nə qədər mineral ehtiyatlar var? Təkcə Kəlbəcərin qızıl yataqları baxmayaraq ki, bir miqdarın çıxardı bu aparıblar. Amma yenə də azı bir 100 tona yaxını qalıb bizim ərazimizdədir. Təkcə onun çıxarılması bilirsiz Azərbaycanın nələri vəd edir? Orda deməli civə yataqları, tikinti materiallarının çox böyük bazası var, olduqca çoxlu faydalı qazıntılar var, o torpaqların altı da qızıldı, üstü də Ya kənd təsərrüfatına yararlıdır, ya da faydalı qazıntılarla zəngindir. Bəs bu o qədər adam, indi mən dəqiq rəqəmi bilmirəm. Hamısı bir yerdə 50 minmi, 100 minmi bizim əskər və zabitimiz bu vətən müharibəsinin birbaşa iştirakçısı olub. Bu qədər adam 10 milyardları qazandırıb. Hələ mənəvi tərəfini dedim ki, bunu pulla ölçmək mümkün deyil. Pulla onların elədiyi qəhrəmanlığı ölçmək mümkün deyil. Biz əbədiyən o insanlara borclu qalacağıq. Amma bəs bu insanlar həyatı bahasına bu ölkəyə 10 milyardlarla vəsait dəyərində qazanc gətirirlər. Onların ixtiyarı yoxdumu ki, normal müavinət alsınlar, pensiya alsınlar, onların əlilliyinə görə ən yaxşı müalicəni görsünlər. Ona görə də hesab edirəm ki, bu məsələ ilə bağlı Azərbaycan cəmiyyətində bir konsensus olmalıdır və şəhid ailələrinin Qarabağ qazilərinin müharibə veteranlarının sosial problemləri bir mənalı şəkildə öz həllini tapmalıdır. Bu iş bizim millətimiz üçün bir şərəf məsələsidir.